Dünya gündəmində isə daha çox xəbərlər Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump'ın son sərt qərarı və bunun ətrafında verilən reaksiyalardır. Belə ki, ABŞ hökuməti Çindən idxal olunan məhsullara 34%, Avropa İttifaqına isə 20% həcmində gömrük rüsumları tətbiq edəcək. Bunu ABŞ prezidenti Donald Trump çıxışı zamanı deyib. Bundan əlavə, oxşar tədbirlər Vyetnam, Hindistan, İndoneziya, Kamboca, Malayziya, Koreya, Tayland, Tayvan, İsveçrə, Yaponiya və digər ölkələrə də təsir edəcək. Eyni zamanda ABŞ administrasiyası aprelin 3-dən idxal edilən bütün avtomobillərə 25% rüsum, Ukraynadan idxala 10% həcmində cavab gömrük rüsumları tətbiq edəcək. 25% rüsum yerli vaxtla aprelin 2-si gecə yarısından etibarən qüvvəyə minib. Birləşmiş Ştatlara idxal olunan bütün məhsullara azı 10% rüsum tətbiq ediləcəyini açıqlayan Trump, ABŞ ilə ticarət kəsiri ən yüksək olan ölkələrə tətbiq ediləcək rüsumun daha çox olacağını bildirib.